vəssalam, vəssalam, atın boynuma, atın boynuma, boynuma, boynuma atın boynuma. Oradan ağrıq eləyər mən. Xoş gəlirsiniz. Sağ olun. Sağ olun. Səhətərsiz. Ay, nə ucu qar kənddir bura belə. Uzaqdır. Buradan o tərəfə var nəsə? Yox, yoxdur, ev var, bir yanda da var. Başqa rayona çıxış var burada? Şamaxıya var. Yaxşıdır yolu? Şamaxı. Xoş gəlirsiniz. Sağ olun, çox sağ olun. Həmişə xeyir işlərə gələk, ata. Sağ olun. Necəsiz, nə var, nə yox? Sağ olun, xoş gəlmişsiniz. Bizim kəndə, Tava kəndə, Azqabır rayonunun Tava kəndinə xoş gəlmişsiniz. Niyə Tavadır? Tava, udulu, sovetli udulu-dur, Tava kəndidir. Biləmi, niyə Tava? Tava, mənası, Məna bilirik, Tava, yemək pişirilən Tava. O da o sözdən götürülüb, yoxsa başqa mənası? Eyvallah, onu deyəm belə. Onu deyək, aqsaqqallar deyək, onu. Məndən də böyük. Evdə toy eləmişsiniz? Hə, oğul toy eləmişik. Bu qız toydu? Hə, qız toydu. Hə, bugün qızımızın toyudur. Ciyər axşamıdır. Hə, ciyər axşamı. Gözəl, gözümə durmuşdu ki, oğlan toydu. Bu boyda yolu qayıdıb hansısa kənddən götürərlər, təzədən bura gələrik. 3 saatdır bu kəndə gəlmişik, Hacı Qabovun mərkəzindən. Bu gedə aşağı. Aşağı. Ciyər axşamını gəl çəkəcəyik. Nə qəşəng eviniz var. Deyən burada nə var belə, hamı yığışıb bura. Nə iş görürsüz orada? Salamlar, yorulmayasınız. Havada nəsə pişirirsiniz? Kəndin adı Tava. Tavada da nəsə pişirməlisiniz? Tavada da ciyər pişiririk, bozartma tavada. Hanı Tava? Tavada pişirmişik. Bu tavadır? Sən can, bu tavadır. Bir məni zahir etsin, bu tavadır. İndi şəhərdən gəlmiş, elə bir başımız çıxmır, o nədir? O nədir, neydi adımdan çıxdı? Tiyan. Tiyan. Tava hara, tiyan hara. Baxım da açım da. Elə bilirlər, şəhərdən gəlmişik, başımız çıxmır, hər şey bizə tava adı ilə deyirsiniz. Yaxından qız alırsınız, qız verirsiniz. Başqa kəndlərə sağ olun, başqa kəndlərə qız verib qız alın. Mənim vermirəm. O Allahın qismətidir. Yox, deyirəm, bəlkə yola görə. Yox. Heç kəs ərinirlər ki, başqa kəndə getsin. Onu Şamaxıya verir, Əlbayrama, Bakıya, Gəncəyə, hər yana. Baxır da, indi Allahın qisməti harada oldu, orada verir. Nəyinizdir? Mən qudan tətələ qoyub, qızımla qaynatırsın. Hə, laf yaxşı, laf. İndi sizdə adət var ki, quda ciyər axşamında gəlir. Gəlir bizdə hər şey. Var, hə. İndi Allah qoysa bizdə olanda 8-də bunlar da gələcək. 8-də oğlan toydu. Hə. Həyətdədir burada. Həyətdə evdə. Hə. Mən daha gəlməyəcəm bura. Uzaq. Niyə? Uzaq. Bizdə də uzaq kəndlər var, rayonlar var. Bizim elə məqsədimiz odur ki, ucqar kəndlərə gedirik, çəkirik, gəlirik. Ki cəmaat da görsün ki, ekrana ki belə bir kəndlərimiz var rayonlarımızın. Xoş gəlmişsiniz. Sağ olun, var olun. Allah xoşbəxt eləsin. Olun, Allah peşmançılıq verməsin. Hə, mehriban olasınız hər Allah zaman. Allah bütün balaları xoşbəxt eləsin, bizimkilər də onun içində. Amin. Hə, burada ciyər axşamı olacaq. Artıq qırmızı, bax belə, bənziyiblər buralara. Niyə bağlayırsınız qapını üzümüzə? Qapını üzümüzə bağlayırsınız? Necəsiniz? Nə var, nə yox? Yediz işdir. Qızımızın cezləri gedib, evdə nəsə qalıb, xırda para. Xırda para yox, biz bəziyoruz, gəlin bəri yuxarı gedək. Gidək, burada. Masanı bizə hazırlamışsınız. Işıqlar oradan yanır. Qəşən süfrə hazırlamışsınız, əla. Yorğan döşək qızımızındır. Bu mənim öz gəlinimin yorğan döşəyidir. Bəs xonçalar? Xonçalar da sizindir, dolub aparıb verəcəksiniz. Bunlar, hə, bunlar elə bil mən doldurub aparacam, onlar sabah gələcək. Bu mənim gəlinimin səbətləridir. Qızınızın nə əşyası var? Cehizlər elə bil apardıq, bəsədikdə hamısını. Biz adətdir ki, 10 gün əldən aparıb cehizin, meybəli gəlin olsa cehizin də bəsəyirik. Bugün ciyər axşamı, sabah qız toyumuzdur. Sabah onlar xonçalı, qızıl, hamısını gətirib süt verəcəklər. Allah qoysa. Əla. Nə olub, niyə əhvalınız yoxdur ciyər axşamında? Ya acımısınız, ya da ki yemək yemisiniz. Elə yemirlər, yəyəcək. Necəsiz, nənə? Necəsiz, nənə? Yaxşı olasınız. Yaxşı. Adınız nədir, nənə? Gülsənəm, Maşal Gülsənəm. Maşal? Hə.
Məşədi Gülsənəm. Ha, Məşədi Gülsənəm. Gülsənənin nənənin neçə yaşı var? 80. 80, maşallah. Ha, yaxşıyam, ölürəm ki. Yo, yo, maşallah olsun, yaxşısınız. Allah avan diləsin, mübarək olsun. Amin. Sizin ananızdır? Yoldaşımın anası, qaynananızdır. Qaynananızdır. Adınız nə idi? Mənim adım Xanamdır. Xanım. Xanım, xanım, gəlin. Necə gəlin olub sizə? Razı qalmışsınız xanımla? Gülsənəm nənə? Yox, narazıdır. Narazı qalıb sizdən. Yox, deyir, narazı qalmış. Bayaqdan yaşan geçidirdi. Nə oldu indi eşitməyədi? Narazı qalıb sizdən. Nara dedi ki... zarafat edir, zarafat edir, bir ürəyinizi almayın ha, zarafat elədi. Yox, deyinə. Elə bir dənə gəlin sizsiz. Bir dənə gəlin. Yox, 7 qardaşdır, 7 qaynaqatı. 7 oğul anasısınız. 7 oğul anasısınız. 7 oğul neçə qız? Neçə qızı var anamızın? Bir qızı. Görsünüz o xeyirdua necə sizdə. 7 oğul istərəm, bircə dənə qız gəlin. O da Gülsənəm nənənin başına gəlib. Allah ömür versin sizə nənə. Allah can sağlığı versin. Sağ olun, çox sağ olun. Səhər açıldı, artıq hazırdır. Tava kəndinə xoş gəlmisiniz. Sağ olun. Minnətdaram. Bütün Xəzər kanalında da minnətdaram. Süleyman Ovqəsəd Əsədxan oğlu. Bir də? Süleyman Ovqəsəd Əsədxan oğlu. Siz bəyimizin atasısınız. Qaynatası. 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 Sizin qaynatanız. Bəli. Lap yaxşı. Neçə yaşınız var Qəsəd? 78. Maşallah. Yoldaşınız var? Var. İkinci evliliydi. İkinci evlilik. Birinci yoldaşınız rəhmətə gedir. Rəhmətə gedir. Uşaqlar var hər Var, üç qız, bir oğlan. Bəs ikincidən? İkincidən yoxdur. Hə, maşallah ki, 78 yaş vermərəm sizə. Yox, o faktı sənətlə oldu da. Nə işlə məşğulsuz kənd? Mən ancaq 42 il agronom işləmişəm, 7 para gəldi. Bu kənddə? Bu kənddə. Hə, Tava kəndində. Tava kənd. Bu kənd nə ilə məşğuldur, nə ilə qazanır? Qabaq safhozluqda heyvandarlıq, əkinçilik idi. İndi də əkinçilik özlərinindir, verilib xüsusiyyət eləyə, bağçılıq, narçılıq. Ancaq narın hesabına dolanır. Narın hesabına, bir də mal heyvan kimin başarır saxlayır. Masalarımız hazırlanıb, deyəsən toy ancaq burada keçiriləcək. Yenə tüstü, yenə isti. İndi bugün kişilərdir burada, hə? Dünən axşam xanımlar, bugün kişilər yeməkləri pişirir. Siz kimsiniz? Mən bu evin qudasıyam. Mən nəzarət edirəm də yeməyi pişirir, mənə də adına belə deyə də. Deyirsiniz, onu pişir, bunu pişir, bu qədər pişir. Nəzarət edirəm, paylanacaq yeməklər, elə bir hansı nə vaxt geçəcək, hansı nə vaxt geçəcək, onu nəzarət. Birinci nə gedəcək ki? Bozartıma geçəcək, qanad gedəcək, sonra darıcana, sonra lülə, tikə. Hər yeməklər vardır. Hər şey hazırdır. Onu bir baxaq görə nələrimiz var yeməklərdə. Tüstüdən heç nə görmürük. Sizin o ətləriniz çox yağlıdır ya da quyruq vurmuşsunuz, hə? Salafanı da götürmüşsə baxdılar. Hə, salafanı ona görə vursunuz ki, qaralmasın, hə? Dadı çıxmasın. Salafan dadına görə də onu. Bu sizin adı nədir bunun? Döşəmədir. Döşəmə. Siz buna döşəmə deyirsiniz. Bozartma deyilir elə bax, duru yer var. Bozartma, döşəmə hərə bir cür deyir. Bu donlandı. Bu kalafır. Qaşıqla bir dənə qarışdırın içinə belə baxaq da ləzzətli ləzzətli. Samur. Bəh, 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 bəh. Bibəri, pomidoru, soğanı, alça. Amma ikisi eyni
məhsulları qatmışsınız da, yox, ərzaqları qatmışsınız. Bəzisində, bəzisində var, bir də keyfiyyət səbəbləri var. Da elə bir o hansı sümülədən ibarətdir onun da bu. Hə. Bu nədir bə? Soz. Bu sousdur. Deməli bir tiyan döşəmə. Döşəmədir. Bir qazan kalafurdur. 3 teştə sous. 3 teştə sousdur. Hamısı mal ətindəndir. Quzu, quzu ətinin qollardır, qollar. Çilik. Çiliklərinin və sümüklərinin bişməsindəndir. Bu döşəmə deyir powerimiz. O da ki mal ətindəndir. Deməli bir dənə döşəməmiz quzu ətindəndir. Yerdə qalanlar hamısı mal ətindəndir. Nə qədər qonaq gəlib, nə qədər qonaq çağırıblar? 250-300 nəfərə qədər. 250-300 nəfərə qədər toy adamımız var. Burada içəridə oturacaq. Bəli. Yerləşəcək hamı. Bəli, var, stolumuz var. 300 nəfərə stoldur, bəli. Bir məclisdə olacaq inşallah. Gedin orada bir. Hə, buyurun. Axşam neçə heyvan kəsildi ki? Axşam 10 dənə quzu, 2 dənə dana. 2 dənə dana. Hər şey danalı dedi, siz dana. Bu toq qanatdır, bax bu. Hə, bu qanatdır. Bax, bizim lələrimiz var. Bu lələrdir. İçilən çay doğma olmalıdır. Xoş əti və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qapılsan, çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-dan istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Hə, nə gözəl qızdı belə. Salam, xoş gördük. Necəsən? Nə gözəlsən. Harada bəzəndin belə? Harada bəzəndin? Evdə. Haradan? Şirvanda. Şirvana getmişdin. Adın nədir gəlin? Günel. Günel. Neçə yaşın var? 19. 19 yaşın var. Bəyimiz də bu kənddəndir. Onun adı nədir? İbrahim. İbrahim. Yaşıtsız yoxsa? Yox. Onun 22 yaşı var. Onun 22. Qohum deyil ki? Yox. Və bir-birinizi necə bəyəndiniz? Toyda. Toyda bəyənmişsiniz. Elçi gəldilər. Sən də həmən hə dedin, hə? Qızıllarınız gəlib artıq, yoxsa bu özün öz qızıllarında? Yox, onların qızıllardır. Bəsi taxılmıyıb da. Hə, bu sənə nişanda gətiriblər. Hə, indi qız toyunda digər əsas qızılları gətirəcəklər. O qızılları özün bəyəndin, yoxsa? Bəli. Orada Şirvana getmişsiniz, yoxsa Bakıya gəlmişsiniz? Şirvana. Şirvanda özün bəyəndin qəşəng. Allah bax sənin bəxtivi üzün kimi gözəl eləsin. Mənim adım ay qızım, baxta ver orduna. Getdiyin yerə ayağın ağında uruz yapar, çörə yapar.
Sağ ol, Ali ilə can, qurban olam sənə. Sən ki, mən eşidimi sənə, Allah. Sənə Allah Teala həmişə var eləsin. Sağ olun. Sizin də kanala minnətdarlığımı bildirirəm. Məni belə bir ana kimi söyündürmüşsünüz. Can, qurban olam. Allah xoşbəxt eləsin. Ay nənələr. Ay xoş günün olsun, ay bala. Həmişə toylara gələsən. Ay bala, sağ ol. Necəsiniz? Allah mübarək eləsin, qoşaq arısınlar, oğullu qızlı olsunlar, ağızları bir-birindən şirin olsunlar. Amin. Həmişə sən toylara gələsən. Allah sizə də can sağlığı versin. Sağ ol, sağ ol. Can, Allah mübarək eləsin, xoşbaxt olsunlar, oğullu qızlı olsun, yaryanlardan olsun, ağızları şirin olsun, gözəl balam. Çox mübarəkdir. Mübarəkdir, xoşbaxt olsun, oğullu qızı olsun, çörəkli olsun, mehriban olsun, yaşasın. Amin. Siz üçünüz də qohumsuz. Hə, bu mənim böyük, məndən böyük qan xatınımdır, mən onunla balacıyam. O da onun əmsi qızıdır. Aranızda nə qədər yaş fərqi var? Nə, yaşı deyə bilmərəm, yaşı. Sizin neçə yaşınız var? Qayın xatın, yaşımızı xəbər. Keçmişəm, 44-cü il. 44-cü təvəllüd, siz? Mənki də zətdim ki, 70 yaşım tamamdır. Hə, hə, də canım. Obusi nənəm. İriyorlar bizə. Neçə yaş? Bu bizdən neçə yaşın olar, yaşımızın üçün soruşur. Gəldi 60-dı, 70-dı, nədir? 60-dı, 60-dı. Çox olar. 60 olmaz, çox olar. 70-dı nə qədər? 70 elə bu nənəmizdir. Onun zəti yalan olmaz, ora düşürəm. Həştad var, həştad. Olar, olar, olar. Həştad yaşı var, hə, əla. Neçədi nənəmizin yaşı? Həştad yaşı. 80 yaşı var nənə, Allah ömür versin sizə. Hə, gəlim. Allah avan deyilirsin. Mübarək olsun. Gözü dolsun, görsün. Balam, gözü ton görsün, balaca balalarını. Allah pay versin. Çörəyin bol eləsin. Allah özü avan deyilsin, boşuna. Bəs siz niyə belə rəngbərəng giyinməmsiniz, qəşəng yaşıl, göy yaylıqlar atmamısınız başınıza? Başımıza? Buraya gəlmişim. Ösmüş bir dənə. Gəlim də də başı, Allah avan deyilsin. Adınız nədir nənə? Adım Maşadı Gülsənə. Məşədi Gülsənəm. Sizin neçə yaşı var? Yaşım 80. 80, yaşıdsınız. Yaşıdım da elə bir məktəbdə oxumuşum. Bir məktəbdə oxumuşuz, hə. Sizə elə hamımızda bir yerdə toy eləyiblər, yoxsa qaçmışsınız? Toy olub sizə? Hə, olur, neçə olub? Neçə gün olub? Hacı Qabulun Tava kəndi neçə gün eləyir toy? Bir gün. Sizə də toy oldu? Hə, bir gün toyumuz olub, bir iki olub toyumuz. Bir iki olub toyumuz. Sizin bə? Allah, mən toyum olmayayım. Qaçmışsınız. Niyə bəs eləmədilər toy? Biz bir-birimizi istəmişik, qaçmışıq. Elə bu kənddə, elə bu kənddə. Elə kənddə, hara gitcək? Kəndin görüş yeri hara olub? Heç hara, övmüş. Nar bağları, bulaq başı, dağın dövüşü. Heç nə, bomboz torpaq kül idi, heç nə yox idi. Bağı əkəndə birinci biz əkmişik. Əkəndə də nə əkmişsiniz? Nar ağacı. Nar ağacı. Sizə bəs toy oldu? Hə, oldu. Mən qaynatam, elə ikimizin də qaynatamız birdir, məndən acığı gəldi, məni qoğun çıxartdı idi. Deyirəm, baxıb, bayaqdan baxıram, bir dənə qırlı qızıllı nənəmi sizsiz deyəsən. Qızılı bol olan nənə sizsiz. Ha, nərdim deyirsən də, bol olan. Qızı vermişim, gəllə. Bir də dişlərə. Gəllə. Bir də dişlərə vermişim. Bir də dişimə. Sizdə də dişdir. Sizdə də ha, amma belə üzük, sırğa, qolbaq. Köhnənin qızılları yoxmuş bir daha gəlimizə. Bundan belə qızıl atacaq. Qızılı yatır, gəlin. Biz gələcək gözəl-gözəl. Nə eləyirlər bizi daha qocalmış olduğunu? Bəs o qızılları ona görə saxlayırlar ki, gəlin ona yaxşı baxsın. Qədimi qızılımız yoxdur. Yoxdur qədimi qızılımız. Heç qaynatam da bir üzük vermişdi, o da itdi, çıxdı, itdi. Səliyəmiz. Allah ömür versin aynənələr sizə.
Biz de bu kentdəndir. Sacalı kəndinin obri başında yaşayırlar. Hazırda ağır çeylərimizlə, yaxın ailəsi ilə gəldilər qız evinə xonçalarla qəşək. Görək xonçalarında nə var? Hoş gəldiniz, hoş gəldiniz. Çox mübarək. Bizim xonçalarımızdan Şəkərbura xonçamız. Hoş gördük. Mübarək. Tort xonçamız. Anamız, ana anamız. Meyvə səbətimiz, keçindən baxaq. Qəndimiz, kəllə qəndimiz. Gəlimizin paltarları, paxlavası. Bu nədir? Xınası, paltarı, kosmetikası və şirniyyatı. Vəssalam. Gəlinimiz gözəldir. Gözəldir, hə. Siz də gözəlsiniz. Gəlin ocağa çəkər. De, görün al onu. Hə, bəs necə? Bəyimiz gəlib. Bəy də gəlib. Gələcək. Saat necə gəlir? Aşağı aparanda gələcək. Saat 2-də, 3-də gəlir. Haçaq gedəcəksə, onda gələcək. Onda gələcək. Gəlindən bir mağara düşəcək. Xoşbaxt olsun. Hər ikisinin ağzı şirin olsun. Amin, amin. Allah xeyri eləsin, ayğı düşərri olsun. Oğullu qızlı olasan, bir-bir üzün Allah ağzın şirin eləsin. Peşmanlık görməyəsiniz. Günün yaxşı olsun, günün xoşbəxt olsun. Qızıl, paltardır, hamısı dünya şöhrətidir. Allah baxdığı yaxşı eləsin. Günün xoş olsun. Yaxşı gözəl gəlin ol günən, bala qardaşın ağzın şirin eləsin. Sən də sən də peşman olmayın, Allah ağzın şirin olsun. Kərbala, hamısı sənə layiq. Balaca bala olsun olsun. Özün də elə layiq. Amin. Qaynanadan bir söz soruşum. Bu evə elçi gələndə, maraqlandınız da qızımız ev işlərini bilirmi, yemək pişirə bilirmi? Biləcək hamısını. Yox, maraqlanmadım. Bəs bilir yoxsa bilmir evə gəlir? Bilir, hamısını bilir. Hamısını örgədib anamız. Örgədmədiyin gözü örgədəcək. Biləndə də gedib bularkin örgənəcək. Bununki qaldı burada. Anası biləni yola verər. Bu işi də maral gildədir. Bu qalacaq, gedib bunun işini biləcək. Hamısında indi iş bilməyən qızlar yoxdur. Maşallah, hamısı kəndimizin qızları gözəldir. Bir oğul da elə. Bir dənə vəssalam, elə bir dənə də gəlmiş. Allah min eləsin. Min eləsin. Amin, amin. Oğullu qızı olsun. Amin, indi yemək vaxtıdır. Bütün qonaqlar yeməyə eləşir. Yeməkdən sonra mağarda əyləncə başlayacaq.
yaq firavan, xoş keçsin ömrümüz bizim hər zaman. Bu ömür yolların tutmasın duman, yenicə həyatı öyrənirəm mən. Yaşayaq xoş dert, yaşayaq firavan, xoş keçsin ömrümüz bizim hər zaman. Bu ömür yolların tutmasın duman, yenicə həyatı öyrənirəm mən. Nə gözəl zamandı, nə gözəl gündü, bugünə sevdiyimlə evlənirəm mən. Nə gözəl toydu, nə gözəl dündü, bugünə sevdiyimlə evlənirəm mən. Nə gözəl zamandı, nə gözəl gündü, bugünə sevdiyimlə evlənirəm mən. Nə gözəl toydu, nə gözəl dündü, bugünə sevdiyimlə evlənirəm mən. Çay doğma olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə üçün. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qalxırsan, çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsinizsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsinizsə, məhz Dolce Shine-la istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Thank you.
baş sponsor Azərçaydı. Azərçay gəlimiz üçün də qəşəng çaylar göndərir. Bax bu çaylardan qəşəng çaylar dəmləyərsən gəlin. Ümumiyyətlə Azərçayın bütün çayları daxlıdır. Bu keç çayları, bitki çayları, bir dəfəlik çayları hər evə münasibdir. Həmçində xaricə gedirsinizsə, fikirləşirsiniz ki, mən ona nə aparım? Məhz Azərçayın müxtəlif qablaşdırmada fərqli çayları var. Azərçay doğma çay. Gəlib oynayacam, amma ananın deyəsən hədiyyəsi var əvvəl. Hədiyyəmiz də var. Hədiyyəsi deyəsən. Çorab getdi. Çorabın içinə qoydu. Yoxsa yox. Aşağı gəlin, gəlirəm. Alqışlarla Leyla xanımı dəvət edirik. Gözəl, Xəzər TV-nin bütün əməkdaşlara, eşq olsun, hər birinizə xoş gəlirsiniz. Hədiyyəmiz təqdim olun. Alqışlar gəlsin, alqışlar. Gözəl, təşəkkür edirəm.